gəlmiş ikindi Ankum şəhərinə. Bu dəfəki səfərimizin masterclass komandası olaraq, yəni ustalarımızı görürsüz. Məqsədi həmin Alpin yağının istehsal prosesini sizə göstərməkdir və ümumiyyətlə zavodla tanışlıqdır, istehsal prosesi ilə tanışlıqdır. Buradan bir giriş verirəm. Hazırda Ankum şəhərindəyik və burada hansı yağlar, bundan sonra hansı növ, hansı şəkildə, hansı şəraitdə istehsal olunur? Təbii ki, həm də bir təqdimat prezentasiya olacaq və biz ustalarımızla orada suallarımızı ünvanlayıb cavab almağa çalışacağıq və əlbəttə ki, həm də böyük məmnuniyyətlə mən bu videonu sizə paylaşıb təqdim edəcəm. Bəli, bu dəqiqə biz həmin bu qablaşma prosesi necə, hansı şəraitdə aparılır onu görürük və burada əsas məsələni göstərmək istəyirəm. Aşağıda, yəni biz indi durduğumuz bu binada, burada aşağıda böyük onların bu tank dedikləri, yəni belə deyilə, ambarlar var. Və görürsünüz ki, orada qeyd olunur misal üçün. Tank 1-dən hazırda Alpin RSL 30 gəlir. Tank 2-dən misal üçün digər növ yağı gəlir, yarısı dip olan, sonra deyək ki, transmisiya üçün olan, mühərik üçün olan, ATF və s. Yəni, buna əsasən burada işçilər qərar verirlər ki, biz indi bunu doldururuz. Və bax, bu şəkildə hazırda proses gedir. Biz də sizə göstəririk. İndi təbii ki, həmin yerlərə də gedəcək, sonra bizim burada bir təqdimat, seminar da olacaq. Orada da artıq digər yağla əlaqədar, onun tərkibi ilə əlaqədar olan digər sualları biz ünvanlayacağıq. Burada isə gördüyünüz kimi indi bizim ustalar da hərəsi özünə maraqlı olanla tanış olur, bizə məlumat verirlər, informasiya verirlər. Mən deyirəm, bizdə qablaşdırmanın üzərində Made in Germany-ə görəndə həmişə deyirdi ki, bu Sumqayıtdə doldururlar. Da, hara Germaniya, hara burara. Mən hal-hazırda onu da görürük ki. Məsələ budur ki, Made in Germany. Özü də dövmə ilə yazdı, özü də vurun, əliz vurun. Nə etiketləndir, bunu istəsələr də eləyə bilməzlər. Həm də ki, bunu, yəni cinayətdir, kimsə onu başqa yerdə Made in Germany yazdı. Yox, bizdən başqa, da Azərbaycandan başqa cinayətdir. Nə istəyirsən eləyə bilərsən. O mümkün deyil. Yəni, biri var ki, gözümüzdən görməmiz daha bizim üçün maraqlı. Biri Alman standartı yazdırsa, amma başqa şeydir. Bir də var ki, Made in Germany. Bu çox həm, bu yəni ciddi məsələdir. Bəli. Yəni, bu hələ adi, bu dəqiqə qabların bu hansı formada gəlib doldurulmasını biz sizə göstəririk. Proses, yəni yarı avtomat şəkildə gedir də, belə deyə buna. Çünki insan faktoru da var burada. Hər halda mümkün deyil ki, insan faktoru olmaya. Amma indi bundan sonra biz digər yerlərdə saxlama şəraiti və s. oradakı seminarla bağlıdır. İndi nə danışacaqlarsa, mütləq sizə deyəcəyik. Hazırda ambar hissədə biz indi keçəcəyik növbəti təqdimat olacaq yerə. Yəni seminar və ümumiyyətlə burada zavodda bizə başqa nələri göstərəcəklərsə. Некоторые мы только покупаем 10 тысяч литров, мы 10 этих IBC-контейнеров берем, да? Здесь 2 тонны, да? Трансмиссия яллардо бурда. Bitir ki, bu onların kiçik skladı sayılır, kiçik ambarı sayılır, hansı ki kiçik sifarişləri buradan dərhal təmin edirlər. Amma təbii ki, böyük ambarda var, biz orada gedəcəyik, hansı ki oradan daha böyük sifarişləri məhz həmin ambardan təmin edirlər. Ambardayıq. Burada daha çox görürsünüz də bu boçka yağı kimi tanınan növləri və sifarişi burdan artıq yəni qəbul edirlər. Daha doğrusu sifariş qəbul olunur və burdan deməli göndərilmə prosesi başlayır. Biz dəfələrlə başqa markalarla bağlı demişik. İndi bu markanı yəqin ki sirr olmaz. Mən ən azından göstərərdim sizə. Bu Kar bir gördünüz. Hansı ki, məsələn Almaniyada bu yağı kifayət qədər yaxşı satırlar və tanınır. Amma gördüyünüz kimi o da burada, yəni Alpin doldurulan yerdə doldurulur. Bəzən belə, indi digərlərini biz göstərmirik. Məsələn, Texnorox-da necə biz gördük orada? Halbuki bu olmaz onu göstərmək, çünki marketing sirrici. Amma indi bu Azərbaycanda çox zaman ki, yoxdur, ona görə mən göstərdim. Bax belə, bu boşqa yağlarla bağlı da həmişə soruşurlar ki, etibar etmək olarmı, olmazmı? Olar əlbəttə, amma yenə də deyirəm, burada insan faktoru var. Tutaq ki, mən birini aldım, orijinal Alpin.
Sonra gələn dəfə nə tökəcəm? Bu artıq bizim ustaya olan inamımızdan irəli gəlir. İnanıramsa mən ustaya onu eləyəcəm. İnanmıramsa deyəcəm ki, qardaş, mənə o plasmas qablo olmalıdır. Belə, davam edirik. Bu artıq yolla salma prosesidir. Alpinin. Gələ. Əlimizə keçmişkən çəkək. Deyirlər ha, Almaniyadan bura yağ gəlməyir. Sırf bu boyda əsas səfər məqsədimiz bax onu göstərməkdir. Bəli, onu görüb göstərməkdir. Bax həmin bu avtomobillər də gəlir bizim gömrükdə boşalır, gəlir bizim sıxlıqlarına. Bu isə belə deyir, o əsas krantın ağzıdır. Yəni böyük sifarişləri olanlar, görürsünüz, burada qeyd olunur. Yağlı yer. Hə, ən yağlı. Hansı ki, misal üçün, birbaşa buradan daxil olur içəri, öz, belə deyik də, çəni ilə. Birbaşa buradan şlanqını bağlayıb doldurur, çıxır yerir. Bak, bilirsən, bu nəyə oxşadır? Hə, burada boşaldır, çıxır yerir. Sokarın bazasına getib baxdığı, Sokarın bu doldurumlarına bütün yalnız o doldurumlarına qədər gər doldur, gedir, ayrı-ayrı brendlər altında satın. Ayrı sağ ol. Bu da Alpinin, yani bu çıxışıdır. Kim istəyir götürüb başqa yerdə yan sata bilər. Çıxış Alpinindir. Bunlar çənlərin tutumudur, aşağı olan çənlərin. Bak, 100 min litrlik var, 500 onu deyirəm də, burada artıq böyük birbaşa, yani o avtomobil tırı gəlir, belə deyir də, hansı ki arxasında çəni ilə. Və bu formada doldurur. Maraqlısı da oldu ki, yeri çək, 1 gram yağı yox. Hə. 1 gram yeri. На каждом замок, если водитель приезжает, ему надо правильный ключ, чтобы не попутать масло, да? Ему надо к директору пойти, выбрать правильный ключ и потом он сперва может открыть, чтобы не получилось. Görürsüz, yəni bunun qıfıllı olması, yəni səhv salmasınlar deyə, yəni sürücünün əlində belə deyək də həmin o həmin kodu olan açarı olmalıdır, hansı ki... Там видно, сколько там еще находится, да? Level, filling level. Да. Nə qədər olması ilə bağlı, burada işıq görə bilirsinizmi? Aha, indi əla. Görə onda fikirləşdir, sürücü yarı çaşar birdən qarışdırar. Ha, təbii də, onu, o əsas məsələdir, elə o. Gəlin bura, gəlin. Amma menirik. Bəli, ambarları biz görə-görə gedirik, harda, hansı, necə saxlanma, daşınma, bunları görürük hazırda. İstehsal prosesinə gəlincə gördünüz ki, bizim burada şirkətin, yəni birinci görüşdüyümüz şirkətin rəhbəri cənab Germán Schröder dedi ki, onlar əlbəttə ki, mümkün qədər bunu gizli saxlayırlar, çünki xüsusilə də Çinlilər gələn kimi birinci onu soruşurlar, tərkiblərini maraqlanmaq istəyirlər və bu da əlbəttə ki, şirkətin haqqıdır ki, bunu məxfi saxlasın. Burada biz qablaşma prosesini görürük. Daha doğrusu qab yağ qab deməli qutuların qabların qutulara yığılma prosesi. Bax görürsüz bir dənə qalıb. Gəldi. Rəssalam. Robot onu götürəcək. Növbəti sıra tamamlansın. Robot onu götürəcək, qoyacaq qutuya. Ha belə. Qoydu. Rəssalam. Qarpa getdi. Növbəti prosesə. Yəni, insan faktoru burada yoxdur faktiki olaraq və həmişə mən nəzər aparmışam bu avtomatlaşmanı quran insanlara. Yəni, onlar sanki bir insan yaradırlar ki, verin bu robota. Sanki bu... Bu sanki, ki verin, sanki bir insandır və nə qədər dəqiq işini görür. Nəyə lazımdır burada kiminsə qohumun gətirib bir şey qoymaq? İşləyir də gül kimi. Ha? O da yemaqın qohumudur. Hə, yəni, bəzən də oradan baxırsan robotların iç prinsipinə, deyirsən nə qədər ideal, nə qədər dəqiq və doğrudan da o avtomatlaşmanı eləyən, onu bacaran insanlar dahi insanlardır. Belə, hamısı yəni gördüyünüz kimi, indi onu hətta ara kəsmədə arada olan o listləri də robot götürür, buradan qoyur ora. Ha, belə bir proses. Etdik. Alpin antifrizləri burada qablaşdı, yəni bizim ambarındayıq. Sadəcə C13, bizdə C13 çox təqdim olunmuyor. Burada ən yeni, deməli... VAG nəsilli son model avtomobildir. Bugatti-dir bunun içindədir, Audi-nin son modelləridir. Yəni ən son VAG qrupun antifrizidir bu. Yəni bunları da qarşılayan antifrizlər var. Bizdə daha çox C12-dir də, burada görürsünüz C12, C11. Bu formada, amma C13 də var. Yəni, ən yeni nəsil
avtomobillər üçün də antifrizi artıq biz Alpinin anbarında görürük. Alpinin ən sadə məhsullarından birini də göstərmək istəyirəm sizə, istehsal prosesini. Bu şüşəyə, yəni su vuran yerə biz əlavə edirik, qışda donmasın deyə. Bax, bu həmin o litrlik qablaşmalar bu şəkildə burada doldurulur, görürsünüz. Dolduruldu, getdi, orada da qablaşdı. Belə sadə bir proses. Amma indi üzü qışa gedir, çox vacibdir əslində. Bunları... Bax, işləsilənə tökülmək üçündür. Bakıda bunun qiyməti təxmini 10 manat civarında olan bir şeydir. Bir avtomobilə tam bəs eləyir. Nə dondurmur. Tövüşü görür də. Şərt bunun, Raqib bəy, soyuğa davamlılığı deyil. Bu suyun cotluğunu azaldır. Üşkəsilərin o su vuranları ərp yığmağa qoymur. Oranı da ərp yığmağa qoymur. Dildəki rezinlərimiz xarab olmur. Belə bir produksiya işlətdikdə. Bəli. Və bizdə də satışda var. Ha, indi bunu da desinlər ki, bunu Rəşad evdə doldurur, Sumqayıtda doldurur. Və almaq yönlə. Ha, buyur, göstərdik sizə necə doldurulur. Maraqlı vacib bir şey də demək istəyirəm sizə. Burada deməli görürsünüz Alpin özü də həm də çünki zavodun ərazisi böyük, həddindən çox böyükdür və ümumiyyətlə tələb enerji, elektrik enerjisində böyük olduğuna görə görürsünüz günəş enerjisindən istifadə edirlər və hətta bizə David dedi ki, onların əlavə enerjisi qalanda da onu belə deyək də hökumətə satırlar. Yəni bugünkü gündə bu şəraitdə əlbəttə ki, onların ən vacib məsələsi olan bu işıq enerji məsələsini belə həll eləməkləri bu çox gözəl addımdır. Biz isə hələ davam edirik burada, görək başqa hansı prosesi bizə göstərəcəklər. Burada isə biz ədbulu mayələrin istehsalını, daha doğrusu doldurulmasını görürük hazırda. Yəni oradan qəbul olundu, gəldi, bu şəkildə vuruldu sistemə, qablara. Doldurandan sonra da bax elə oradan gedir, ağzı bağlanır. Avtomatik sistem. Ədbulu yeri gəlmişkən, yəni bilirsiniz də, hər şirkət bunu vermir. Yəni Alpin şirkətinin bunu verməsi eyni zamanda üstünlüklərdən də biridir. Və oradan da götürüldü və getdi buzlara doğru. Yəni müasir tipli dizel avtomobillərdir. Daha sonra iri texnikadır. Hamısında ədbulu çox vacib yanacaq növüdür. Biz bunu belə həmçə təqdim edirik. Yanacaqla bərabər, indi bizdə yanacağın keyfiyyətinə görə o daha tez-tez istifadə olunur. Məsələn, belə deyək, Almaniyada tutaq ki, sən 20 litrli bir qabla, nə bilim, 9 ay, 10 ay, 1 il idarə edə bilərsənsə, əgər yanacaq keyfiyyəti aşağı olduqca, təbii ki, bu daha çox tələb edir avtomobil. Çünki onun məqsədi həmin elə o havaya atılan CO2-nin də miqdarını azaltmaqdır və əlbəttə ki, yeni texnologiya dizel avtomobillərdə ədbuludan mütləq istifadə olmalıdır. Bura ambardır. Bayaq gördüyümüz istehsal prosesini, yəni qablaşmadan sonra onlar ambarlara necə saxlanılır, onları da hazırda görürük. Çəkilişimizin belə deyə, nəticəsini biz yəni indi sizə göstərdik, bayaqdan izləyirsiniz. Və sonda indi harda ki biz artıq seminardır, burada müəyyən suallara cavablar verilir və müəyyən yeniliklərlə bağlı bizi xəbərdar edir Alpin şirkətinin nümayəndəsi David. İndi bir məsələ var, biz bunu bir dəfə bir neçə ay əvvəl efirdə o bəzi yaxşı şirkətləri reklamda özlərini öldürəndə ki, bizi rəsmi olaraq filan-filan şirkətlər tanıyır və s. deyəndə, biz deyəndə ki, bütün yağların, qabların üstündə MB sözünü yazmaq problem deyil, yazarlar, xüsusilə də Azərbaycanda. Amma əslində, yəni rəsmən bunu biz necə bilə bilərik? Məsəl üçün, tək Alpin deyil, bilirsiniz, bir neçə şirkətin yağların adı, markanın adı orada var. İndi onu David zəhmət olmasa izah eləsin, Google-dan siz necə giriş verib özünüz baxa bilərsiniz. Gəlin, bununla da biz belə çəkilişimizi yekunlaşdıracaq. BVO, axtarış verirsiniz. Bəli, buradan Mercedes-Benz, yəni rəsmi Mercedes-Benz öz saytından. Buradan daxil olursunuz. Özünüz də eləyin bunu. Yəni, hər hansı bir yaxşı şirkətinə bağlı. Biz sadəcə Alpin üzərindən göstərəcəyik sizə bunu. Deməli, sayta daxil olduq. BVO Online.
Buradan deməli biz Alpini axtarış verəcəyik. Amma ümumiyyətlə sizi maraqlandıran hər hansı bir yağla bağlı burada axtarış verin. Kim ki deyir ki, biz rəsmi Mercedes-dən falan şey almışıq. Onu ancaq bu halda. Bax görürsüz. Biz indi nə görürük? Alpinin tövsiyə olunan Mercedes-Benz-in rəsmən təsdiq elədiyi hansı kodlarını qarşılayır? Söhbət bax indi bundan gedir. Zaydin 223, например. Сюда зайди, пожалуйста. 209.3. Məsəl üçün, deyək, Mercedes-in benzin mühərrikli avtomobilləri üçün də biz bunları adətən 2006-ya qədərdə Rəşad usta. Bax, bu, burada görürsünüz, löfədə bütün yağlar çıxan, hansısa bu onlardır ki, Mercedes şirkəti onları tanıyır. Bəli, rəsmən. Yəni, bu, biz indi hal-hazırda Alpini axtarış vermişik, bu da Alpin RSL 540-229-3 kodundan. Bəli, və hansı mənbəyi də göstərilir istehsal? Bəli, bu da istehsal yerdir, metan mineralı, haradakini yerləşirik burada. Bu birbaşa o deməkdir ki, Mercedes şirkəti özü rəsmə bu gördüyünüz yağlarda, misal üçün, bu yağlar barəsində artıq heç kim heç nə deyə bilməz. Çünki bunları rəsmən olaraq Mercedes şirkəti özü doxunur. Bəli. Yəni, niyə baxdıq burada? 129.3 kodunu Alpinin 540 yağı. 540 yağı qarşılayır. Ancaq 540-dan bu 229.3-dən. Biz indi başqa kodla girsək ora, məsəl üçün 229.52. 51-dən 52-dən. Hansı Alpinin yağı onu qarşılayır, hansını ki, Mercedes zavodu tanıyır. Düzdür, burada məsəl üçün bir az əvvəl David ki, çox təəssüf ki, BMW-nin digərlərinin bu cür rəsmən göstərdiyi bir kataloq yoxdur. Amma ən azı Mercedes-in üzərindən biz bunu deyirik. 1952 kodu, ən Avro 6 dizillər üçün görürsünüz. Alpine 530 RCL LA. Bir də 530 M. Bunların 530 X də buradadır, görürsünüz. Bir də yeri gəlmişkən, biz biraz əvvəl LPG CNG-dən danışdıq. Очень, очень красиво, что, смотрите, здесь первый продукт. Да. Mercedes-Benz Genuine Engine Oil. Daimler AG Stuttgart. И потом идет уже здесь... Yəni, Alpine 5-ci yerdədir. Hamısı ki, Mercedes zavodları töksiyədir. Birinci özünkidir, zavodun özünkidir. İkinci də zavodun gedir. Bu ardıcılıq da təsadüf edir. Ardıcılıq da. Amma Ayşeynin gedir. Sonra gedir akselerat, sonra adenol, sonra da Alpine. Sonra da digər yağların adlarını görürsünüz burada, amma yəni söhbət burada ardıcılıqdan da gedir. Yox, bu hərif bu şeylə gedir, əlifba üzrə gedir. Dəqiq, olaq. Səhv olmasın. Ardıcılıq, əlifba ilə gedir. Birbaşa əlifba ilə gedir. ABC ilə gedir. ABC-dir. Ona baxıb biz deyə bilərik. LPG-CNG-yə gəlincə, hansı yağları biz dedik orada? LPG-CNG. Bir neçə nümunədən baxdıq. Yəni, LPG quraşdıran kifayət qədər. Biz 530-dan. Bəli, PS 530-da bayaq biz bayaq. Orada yoxdur onun qabı hazırda. Kataloqda var. PS-ə atıq, pəcəlasın. Biz onu da göstərək və bununla da çəkilişi yekunlaşdıracaq. Siz artıq bu videonun əvvəlindən biz yəni hazırda qablaşma prosesindən bağlı danışdıq. Burada nəyi necə edirlər. İstehsal prosesi isə gedir, deməli, onlar da necə adlanırdı? Biz dedik, mən onu buradan baxıb deyəcəm, qeyd eləmişəm, özüm də göstərməyəcəm. Yəni, hansı ki, rəsmən Mercedes-in özünün dairəcəni alır və həmin yerdə doldurulur. PSA bizim dillə desəyini, 530-un deməli, yağın bizim əlimizdə olan arxa hissəsidir. İndi onu böyülə göstərərik. Burada прекрасно подходит также для легковых автомобилей на газе CNG LPG. Bu çünki bəzi şirkətlər yalandan deyirlər ki, gör bu ancaq CNG üçündür, bu ancaq LPG üçündür. Bax, bu, almanlara təklif eləyirik ki, bunlara da çox qəribə gəlir bizim təklifimiz ki, sizdən xahiş edirik, CNG LPG-ni böyük hərflərlə qabaq sizin ön hissəsinə vurun. Bunlara həqiqətən çox belə təəccüblü gəlir ki, siz onun var da burada. Var da, hazır nəyə görə oxuyalım? Yox, biz bunu görməliyik, biz bunu görməsək yoxdur. Çünki bizdə ondan istifadə edib çox rahat, yəni adamlara şuur altı təsir edirlər ki, güya ki, bu ancaq bunun üçündür və bunun özəlliyi var. Yəni, belə bir ayrıca özəlliyi yoxdur. Görürsən, həmin kod həm də başqa şeylərin qarşılayır da. Yəni, bunun onsuz da 530 olaraq qarşıladığı nə qədər şələblər var burada, görürsünüz. Alpinin 530-udur. Bəli. PC-yə 530-u. Digər, ümumiyyətlə, mən həmin siyahını Eşad müəllim zəhmət olmasa onu verərsiniz mənə. Mən efirdən hər dəfə məhz onlara həm də LPG və CNG tövsiyə olunanlarını ayrıca deyərim. Yazılmıyor, bunu yazılmıyor. Belə. Yox, bunda yazılmıyor, kitabında var. Kitabın özündə var, arxa tərəfində. Qeydlərdə isə mən onu paylaşanda qeydlərdə edəcəm həmin o zavodla istehsal gedən yerlə bağlı. Onu da orada görəcəksiniz inşallah. Belə, buradan Ankub şəhərindən biz elə, yəni,
Bu seminarında çəkilişimizi yekunlaşdırırıq. Əvvəlki prosesləri də artıq görmüsünüz. Əlavə suallarda olanlar, hər halda biz onları efirdən cavablandıracaq. Belə.